Romantik tətil mərkəzləri, tarixi yerləri, zəngin mədəniyyəti, ləzzətli yeməkləri ilə Akademiyanın ən çox ziyarət olunan yeri İtaliya. Dünyanın ən önəmli rəssam və yazıçılarının vətəni. Bu səfərimizdə incəsənətə, mədəniyyətə, tarixə səyahət edəcəyik. İtaliyanı şəhərdən şəhərə, 24 saata mənimlə gəzməyə hazır olun. Hə, gəldik çatdıq nəhayət ki. Necəsən? Düzü yorğunam, yol çox yorub məni. Amma eyni zamanda da həyəcanlıyam. İstəyirəm havalimanından tez çıxaq və şəhəri görüm. Belə görünür ki, bizi maraqlı bir səyahət gözləyir. Vaxt itirməyək. Əziz səyahətçilər, uzun səyahətimizin başlanğıc nöqtəsində yeni bir ölkədən sizi salamlayırıq. Elə bir yerdəyik ki, səyahəti sevən hər kəs bu ölkənin ən az 3 şəhərini gəzməyi mütləq arzulayır. Bəli, bir çox insanın görməyi arzuladığı İtaliyadayıq və İtaliya səfərimiz boyunca sizə fərqli şəhərləri tanıdacaq. Yenə qaça-qaçla, ə? Çünki həmişəki kimi hər şəhərdə 24 saat vaxtımız olacaq və Romadan başlayırıq. Siz isə bizi sosial media hesablarımızdan izləməyi unutmayın, çünki gedəcəyimiz şəhərlər orada sizlə paylaşacağıq və sizin rəylərinizə ehtiyacımız var. Bəli, tapşırıqlarınızı gözləyirik. Vurgulamaq istəyirəm ki, eyni zamanda verilişimiz boyu diqqətli olsanız, bizdən hədiyə də qazana bilərsiniz. Hər şeyi vurguladığına görə, bu çamadanla şəhərdə gəzməmək üçün gedib əşyalarını yerləşdir. Sonra artıq gəzməyə başlaya bilərsən. Getdim. Paytaxt şəhəri kəşfə çıxmamışdan öncə, gəlin biraz İtaliyanı tanıyaq. Rəsmi adı İtaliya Respublikası olan ölkə, Cənubi Avropa bölgəsində, Aralıq dənizinə sahili olan bir yarımada olaraq, formasına görə qadın çəkməsinə bənzədilir. Şimaldan İsveçrə, Fransa, Slovenya və Avstriya ilə qonşu olan ölkə, Aralıq dənizi ilə əhatə olunub. Rəsmi dili İtalyan dilidir. UNESCO-nun 51 ümumdünya irsi sayı ilə dünya rekorduna sahibliyi edir. Zəngin mədəniyyəti, fərqli dadları, romantik tətil yerləri, idman avtomobil istehsalı və incisənəti ilə daim özünü xatırladan bir ölkədir. İtaliya həmçinin dünyanın ən mühüm rəssam və yazıçılarının vətənidir. İtaliya, Roma İmperiyası kimi dünyanın köklü dövlətinə ev sahibliyi etdiyi və sərhədləri daxilində xristiyanlığın ən mühüm mərkəzi olan Vatikana sahib olduğu üçün mədəni irs baxımından yüksək inkişaf etmişdi. Bu səfərimizi tarixə və mədəniyyətə səyahət olaraq da qiymətləndirə bilərsiniz. Biz isə sevgi şəhəri Romanı sizə tanıtmağa başlayaq. İlk ayaq basar basmaz, sizi qəribə bir eyfariya hissi bürüyür. Sanki hər daşın divarın dili var, hər bir yerin tarixi var və hamısını da öyrənmək istəyirsən. Az vaxtın varsa, hardan başlayacağına qərar vermək çətin olur. Belə məqamlarda turistlər üçün düşünülmüş saytlar köməyə gəlir. Belə tətbiq etmələr vasitəsilə siz fərqli turlara qoşulub, tur rəhbəri ilə qısa vaxtda çox yer görmə şansı əldə edirsiniz. Təbii ki, Roma kimi turistik bir şəhərdə belə tur tapmaq heç çətin olmayacaq. İlk olaraq elə şəhər gəzintisi turunu seçdim. 2 saatlik gəzinti turunun qiyməti isə 30 avrodur.
bilərik ki, turumuzu qədim Romanın qəlbindən başlayırıq. Bura Venesiya meydanı adlanır. Burada fərqli əsərlərə aid olan bir sıra tarixi abidələr var. Məsələn, Trajan sütunu, 2. Vittorio Emanuel abidəsi, Palazzo di Venezia Milli Muzeyi, İmperatorluq Forumu. Şəhərdə gəzintiyə çıxsaz, saf mərmərdən olan bina, Vittorio Emanuel abidəsi dəqiq diqqətinizi çəkəcək. 1885-1911-ci illər arasında Birləşmiş İtaliya Krallığının ilk kralı 2. Vittorio Emanuele'nin adına tikilmişdi. Memarı Giuseppe Sacconi'dir. Hündürlüyü 70 metr olan abidənin tikintisi üçün onun ətrafında bir çox mühüm tikillər sökülərək yer ayrılıb. Dövrün görkəmli şəxsləri bu söküntülərin böyük bir tarixi dağıntı olduğunu düşünür və etiraz edirdilər. Buna baxmayaraq, 2. Vittorio Emanuele abidəsi ilk kralın şərəfinə tamamlanır. Lakin sonra rejim dəyişikliyi olur və krallıq ləğv edilir. Üz tuturuq sevgi bulağı olaraq da bilinən Trevi fəvvarəsinə. Deyirlər, Avqust Roma imperatoru ikən müharibə zamanı bir qrup əsgər günlərlə su içə bilmirdi. Yorulmuş və susuz qalan əsgərlər su axtarərkən gözəl bir qızla qarşılaşırlar. Bu gözəl qızdan soruşurlar ki, harda su tapa bilərik? Və o, əsgərlərə yer göstərir. Əsgərlər çox inanmasalar da, qızın göstərdiyi yeri qazırlar və su tapırlar. Su əsgərlərin ardınca axmağa davam edir və Avqustun kürəkəni bu suyu su kəməri ilə Panteona aparır. Həqiqətən də gözəl qızın, əsgərlərin olub-olmadığını bilmirik. Amma Vergini adlı su kəməri tarixi mənbələrdə çox xatırlanır. Bəzilərinə görə hətta Parisi də kölgədə qoyan sevgi şəhəri olaraq təyin olunan Romanın ən məşhur görməli yerlərindən biri də Trevi fəvvarəsidir. Adını üç yolun qovşağında yerləşməsindən almışdı. Sevgi bulağı kimi də tanınan bina 1732-ci ildə heykəltaraş Nikola Salvi tərəfindən layihələndirilib. 30 ildən bir qədər çox müddətdə tamamlanmışdı. Sevgi bulağının ortasında əsas heykəl Neptundur. Neptun mifologiyada dəniz tanrısı kimi tanınır. Neptunun sağ və sol tərəfində Triton var. Birinci pillədəki qız fiquru bulaq hekayəsində əsgərlərə su verən qızdır. Orta və aşağı hissədə arabanı Poseidon idarə edir. Şəhərin digər mühüm nöqtəsi olan Poli sarayının yanında yerləşən sevgi bulağı hovuza sikki atma mərasimi ilə çox məşhurdur. Şayiələrə görə fəvvarəyə gələn insanlar sağ əllərində sol çiyinin üzərindən hovuza sikki atsalar, arzuları gerçəkləşir. Düşdü. Trevi fəvvarəsinə hər il atılan qəpiklərin dəyəri 1,3 milyon avrodan çoxdur. Pul hər gecə dövlət işçiləri tərəfindən toplanır və qeyri-kommersiya təşkilatı olan Caritasa bağışlanır. Memarlığına görə çox fərqlənən bir kilsədəyəm. St. Ignatius of Loyola, yəni Müqəddəs Ignatius kilsəsi. Bura əvvəllər kolej kimi, yəni məktəb kimi istifadə edilib və məktəbdə tələbələrin sayı artdığına görə məktəb köçürülüb başqa bir yerə. Və bura daha sonradan kilsə kimi fəaliyyətə başlanılıb. Əsas məqsəd buranı tikərkən buranı daha çox hündür göstərmək imiş, yəni binanın içərisini daha hündür, daha geniş göstərmək imiş. Ancaq bunu bir növ illüziya ilə etməli olublar. Yəni, yuxardakı, tavandakı illüziya formasında çəkilən rəsimlərlə bu hündürlüyü, bu genişliyi verməyə nail olublar. Yəni, yuxarını görsə, siz də görəcəksiniz. Əslində,
düz bir şəkildədir. Amma rəsimlərdən elə görünür ki, sanki yuxarıya doğru daha da hündürlüyü var. Və ən çox ziyarət edilən elə turistlərin də gəldiyi kilisələrdən biridir Romada. Qarşısında dayandığım memarlıq nümunəsi Romanın ən sünkar memarlıq abidələrindən biridir. Söhbət Panteondan gedir. Panteon aramızdan əvvəl 125-126-cı illərdə tikildiyi bildirilir və içərisinin xüsusilə də günbəzinin belə deyək, formasına görə, dizaynına görə çox məşhurdur. İçəriyə böyük bir növbə var, düzdür, giriş pulsuzdur, amma böyük bir növbə var. O növbədən sonra artıq içərisini görmək mümkündür. Vurğuluyorlar ki, içəridə heykəllər, rəsm əsərləri eyni zamanda var. İçərisində İtaliya imperatorları Vittorio Emanuele, birinci Umberto və eyni zamanda da Rönesans rəssam Rafael'ın məzarı yerləşir. Qədim Romada çox Allahlı inanc hakim idi və bu tanrılar üçün məbədlər tikilirdi. Panteon, müasir dövrdə mühüm insanların dəfn olunduğu yer deməkdirsə, qədim zamanlarda bütün tanrıların məbədini nəzərdə tuturdu. Onun qədim dövrlərdən bugünə qədər dünyada ən yaxşı qorunan artefakt olduğu bildirilir. Panteonun kim tərəfindən inşa edildiyi dəqiq bilinməsə də, günümüzə qədər gəlib çatan hissəsində görülən işlərlə, İmperator Hadrian tərəfindən inşa edildiyi düşünülür. Bununla belə, başqa bir fikir budur ki, bunu Traya'nın Dəməşqli Apollodor adlı memar edib. Panteon binasına daxil olmaq üçün növbədə dayanmalıyam. Lakin səbriyin növbə tam oradan başlayır. Memarlıqda mühüm yeniliklərə malik olan Romada ilk günbəzli tikili Panteondur. Bu, ilk növbədə buranı memarlıq baxımından əhəmiyyətli bir kateqoriyaya salır. Onun günbəzinin diametri 43 metr. Ortasında, yuxarı hissəsində 2,7 metr boşluq var. Belə bir inanc var ki, yağış möcüzəvi şəkildə bu boşluğa girmir. Amma bu, yalan məlumatdır. Məsələ belədir ki, məbəd yalnız bu hissədən işıqlandırılır. Boşluğa Okulus deyilir. Günbəz, okulus və bəzəkləri inqilab edərkən, bugün də soruşulan əsas sual buranın tikinti materialıdır. Panteon bütövlükdə betondan hazırlanmışdı və qədim zamanlarda kəşf edilmədiyi məlum olan betonun necə istifadə edildiyi hələ də böyük sir olaraq qalır. Bayaq da vurğuladığım kimi məşhur memar və rəssam Rafael'in qəbri içəridə yerləşir. 1520-ci ildə elə onun ölümündən dərhal sonra da qəbri məhz buraya köçürülmüşdü. Piazza Navona Romanın ən qədim və ən məşhur meydanlarından biri sayılır. Bu meydanda 3 fəvvarə, fəvvarələrdən biri ilə üzbəüz isə böyük bir kilisə yerləşir. Ancaq təsəvvür edin ki, bu meydan əvvəllər heç də bu formada deyildi. Buranın giriş qapısı var idi və bu meydanda qanlı oyunlar keçirilirdi. Və mərkəz hissədə isə, hal-hazırda dayandığım hissədə isə heykəllər, fəvvarələr ucaldılırdı. Biz isə bu fəvvarələrdən ən məşhurunu görməyə gedirik. Piazza Navona'da ən məşhur fəvvarənin qarşısındayam. Bu fəvvarə 4 çay
fəvvarəsi adlanır. Çünki ətrafına fırlandıqda görəcəyimiz 4 heykəl məhz bütün dünyadakı fərqli qitələrdən olan 4 çayı təmsil edir. Beləliklə, Avropadakı Dunay çayını təmsil edən bir heykəl var, Amerikadakı Rio de Plata çayını, Afrikadakı Nil çayını və Asiyadakı Qan çayını. Və bu fəvvarənin mimarlığını Berlin üstlənmişdi və bununla bağlı da çox maraqlı bir hekayə var. Belə ki, o vaxtın ən məşhur memarlarından biri Berlin idi, hansı ki öz memarlıq işlərinə görə, sənət əsərlərinə görə çox sevilirdi və seçilirdi. Ancaq ona verilən son tapşırığın restorasiya işinin öhdəsindən gələ bilmədiyinə görə, bir müddət ona tapşırıq verilməsi, iş verilməsi dayandırılır, hətta yarışlara qatılmasına belə icazə verilmir. Yarışlar isə o dövr üçün çox önəmlidir, çünki belə bir fəvvarənin, hər hansısa bir binanın hazırlanması üçün elan edilməmişdən əvvəl bütün memarlar bu yarışlara qatılırdı, öz işlərini ortaya qoyurdular və onlardan birinə bu layihə verilirdi. Yəni, layihə üçün bir növ, belə demək olarsa, tender elan edilirdi. Beləliklə, Berlin'in siyahıda adı yox idi, amma onun dostu belə bir işə əl atır. Berlin'i inandırır ki, sən öz işini hazırla fəvvarə üçün. Necə layihə görürsən, necə görürsənsə bunu hazırla və mən bunu təşkilatçının əlinə verəcəm. Beləliklə, layihə hazırlanır və gizlincə təşkilatçının əlinə çatır. Və bu memarlıq nümunəsi, bu sənət əsəri isə görüldükdən sonra artıq digər yarışmacıların, memarların işlərinə baxılmır və bu iş təsdiqlənir. Beləliklə də hal-hazırda gördüyümüz bir sənət əsəri ortaya çıxır. Bu, Romanın mərkəzində yerləşən və həmişə canlı olan meydandır. İmperator Domitian dövründə 1-ci əsrdə burada qədim stadion var idi. 30 min tamaşaçı tutumuna malik olduğu deyilən bu stadiona həsr olunmuş Novana meydanı hazırda stadiona çevrilib. Stadionun sökülməsi və şəhər planı ilə meydana çevrilməsi 1655-ci ilə təsadüf edir. İndi piyadalar üçün ayrılmış hissə stadion olanda ot örtüyü idi. Digər tərəfdən binalar var. Stadionun tam formasını quş baxışı ilə görmək mümkündür. Meydanın tərtibatında barokko üslubu üstünlük təşkil edir və mühüm 4 çay fəvvarəsi buradadır. Bu fəvvarə Bernini'nin əsəridir. Fəvvarənin əsl adı Fontana dei Fiumidir. Fəvvarədə diqqətinizi çəkən 4 heykəl memarın tələbələri tərəfindən hazırlanıb. Onlar 4 mühüm çayı və onların qitələrini təmsil edirlər. Bu 4 çay Avropa üçün Dunay, Afrika üçün Nil, Asiya üçün Qang, Amerika üçün Rio de la Plata'dır. Meydanın bu mühüm quruluşunun ortasında obelisk var. Təbii ki, incəsənətin, musiqinin mərkəz şəhərlərindən birinə gəlmisinizsə, bundan doyunca zövq almamaq olmaz. Gəldiyiniz günə, tarixə uyğun müxtəlif şovlarla, konsertlərlə rastlaşa bilərsiniz. Mən də bugünkü tarixə baxdım və bugünkü tarix üçün bir opera konserti ilə rastlaşdım. Və təbii ki, fürsəti dəyərləndirəyək bilet almışam. İndi də konsertini keçirəcəyik Yunanın qarşısındayım.
Roma'nın rengarenk akşam hayatını görmek istiyorsanız size məsləhət görəcəklər ki, Piazza di Santa Maria in Trastevere meydanına gəlin. Ətrafda rengarenk kafeler, restoranlar, eyni zamanda çox qəşəng küçələr var burada. Hansı ki, məsləhət görürlər ki, foto çəkməyi sevirsinizsə, o küçələrdən mütləq keçməlisiniz. Və ortada da belə bir meydan var, hansı ki, Bazilikaya baxır. Və bu meydanda çoxlu küçə çalğıçıları olur. Deyilər ki, Romadan ayrılmamışdan əvvəl mütləq yolunuzu bu meydandan salmalısınız. Creating something for rings, necklaces, earrings, it's my job. How long I design and I make. How long you are doing this? I'm here from 30 years. 30 years, wow. 30, but I'm making this from when I was very, very young. Wow, that's so nice. So right now, what are you working on? Now I'm recycling buttons. Uh-huh. To make rings or earrings. Earrings. Vintage buttons, but I recycle a lot of different materials. Nərmindən nə sifariş etdiyini soruşmayacağım. İtaliyaya gəlmisinizsə, ən azından hansı yeməklərin dadına baxmalı olduğunuzu bilirsiniz. İtaliyanın fərqli bölgələrinin özlərinə məxsus pasta növləri var. Romada da ən məşhur olan bucatini amatriciana-dır. Deyirəm, düz deyirəm. İndi dadına baxacağım. İndi tiramisu'nun tadına bakalım. Çok tatlıdır. Ben eminimle diyebilirim. Ömrümde bu kadar tatlı tiramisu yememişim. Səncə, səndə pasta və tiramisu hazırlamaq necə alınır? Məncə, öyrənə bilərəm. Əgər öyrədən olsam, düşünürəm ki, çox da yaxşı alınır. Nəzərimdə saxladım. Məlum məsələdir ki, Romanı 24 saatdə gəzmək mümkün deyil. Hələ Kolizeyi görməmişik, artıq bir gün geridə qalıb. Ona görə də şəhərin görmədiyimiz bir çox məkanını növbəti günə saxlayırıq. Siz isə gələn həftə eyni saatda bizi izləməyi unutmayın. Romada ikinci 24 saatda görüşmək diləyilə. Thank you.